Yəqin ki, yolunuz heyvan satışını həyata keçirdən bazarlardan keçib. Bəzən bizə elə gəlir ki, heyvan bazarıdırsa, sanitar vəziyyətin olması normaldır. Əslində isə bu belə deyil. Bu cür qaydaların pozulması bütün canlıların sağlamlığına və ətraf mühitə ziyandır. Həm də bu səbəblərdən heyvan bazarlarının quruluşuna və yerləşmə istiqamətlərinə dair tələblər müəyyənləşib. Elə bu barədə danışacağıq. Birbaşa bağlantıda Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Qalib Əbdüləliyev var. Qalib bəy, hər vaxtınız xeyir olsun. Ümidvaram bizi eşidirsiniz. Heyvan bazarlarının quruluşuna və yerləşməsinə dair tələblər müəyyənləşib. Maraqlıdır ki, bu tələblər nə vaxtdan etibarən sözləşmə tələb edilməyə başlayacaq və buna nəzarət start götürəcək və nəzarət mexanizmləri necə reallaşacaq? Bu tələblər, mən əvvəllə təşəkkür edirəm ki, aktual bir mövzunu müzakirəyə çıxartmışsınız. Tələblər artıq təsdiq olunub, Ədliyyə Nazirliyində reyestrə daxil olunub və qüvvədədir. Və hazırda Respublikada 25 heyvan bazarı müntəzəm fəaliyyət göstərir və həftə ərzində növbələşmə ilə həftə ərzində demək olar ki, həftənin bütün günləri heyvan satışı həyata keçirilir. Hazırda həmin tələblərdən irəli gələrək bu bazarlarda təkmilləşmə işləri aparılacaq və bundan sonra yeni heyvan bazarı təşkil etmək istəyən sahibkarlara artıq bu tələblər təqdim olunacaq ki, heyvan bazarının layihələndirilməsində istifadə olunsun. Bey, ümumiyyətlə, bax, bu qaydaları pozan sahibkarlar var, bu satışla məşğul olan insanlar var. Hansı qaydanı pozdularsa, yeni qaydalardan söhbət gedir. Cərmələr, cəzalar, məhdudlaşdırmalar nəzərdə tutulurmu və bu hansı formada reallaşacaq? Təbii ki, digər məsələlərdə olduğu kimi, qabaqcan həmin maddi məsul şəxs təlimatlandırılacaq, ona müvafiq standartlar veriləcək. Öz obyektində çatışmazlıqlar ona təqdim olunacaq. O çatışmazlıqlar aradan qaldırılması üçün ona vaxt veriləcək. Əgər ciddi bioloji təhlükəsizlik riski yaradırsa, o çatışmayan səbəblər və dərhal obyektin fəaliyyətinin dayandırılmasına qədər tədbirlər görüləcək. Aydındır. Çox sağ olun. Təşəkkürlər. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Qalib Əbdüləliyevlə danışdıq birbaşa bağlantıda. Bir daha vurğulayaq. Heyvan bazarlarının quruluşuna və yerləşməsinə görə tələblər müəyyənləşib. Biz rəsmi qurumun nümayəndəsi ilə danışdıq.